Hər vaxtınız xeyir reklamlı kanalının izləyiciləri, möhtəşəm təmirli bir mənzillə yenə qarşınızdayıq. Mənzil Neftçilər metrosu yaxınlığında Nizami rayonunda yerləşir. 19 mərtəbəli yeni tikili prestijli premium binanın 10-cu mərtəbəsində tam 4 otaqdan ibarət bir mənzil təqdim edirik. Mənzil 140 kvadrat ölçüyə malikdir, hal-hazırda koridorun görməkdəsiz. Bir daha qeyd edirəm, tam 4 otaqdan ibarətdir. Bütün otaqlar birinci işıqlı işıqlanır və hamısı geniş və rahat istifadəyə yararlı otaqlardır. Koridordan isə birbaşa keçid edəcək mənzilin qonaq otağına. Hal-hazırda qonaq otağını görməkdəsiniz. Proyekt olduğu kimi saxlanılıb, 4 otaqlı ideal proyekti var mənzilin. Təmirində də kifayət qədər bahalı və keyfiyyətli materiallardan istifadə edilib. Koridorun döşəməsi granit stukolu idi, otaqlar isə bahalı palıd parşetlə döşənmişdir. İndi isə mənzilin mətbəxini təqdim edirik sizə. Olduqca zövqlü təmir edilən bir mənzildir. Bunu aboylardan, divar kağızlarından, aksesuarlardan, mətbəx mebelindən belə isə rahatlıqla seçə bilirsiniz ki, mənzili təmir edən şəxs kifayət qədər zövqlü ev sahibi və gözəl bir görüntü çıxardı ortaya. İndi isə mənzilin əsas yataq otağını görməkdəsiniz. Bu yataq otağı da özünə məxsus çox gözəl zövqlə işlənilib, divarda güzgülərdən, dekorativ güzgülərdən istifadə edilib. Bu yataq otağının digərindən fərqləndirən əsas cəhəti isə yataq otağında sanuzelin olmasıdır. İndi isə ikinci yataq otağını təqdim edirik sizə. Bu yataq otağı da kifayət qədər genişdir. Ümumiyyətlə, 3 yataq otağı var mənzilin. Bir qonaq otağı və bir mətbəxi və 2 sanuzeli. Bu yataq otağı da, digər yataq otağı da, bütün yataq otaqları taxt yerləşdirilə biləcək səviyyədə genişliyi var. Bu isə sonuncu, üçüncü yataq otağıdır. Qiyməti barədə də məlumat verək mənzilin sizə və son olaraq koridordakı sanuzeli və balkonunu təqdim edəcəm sizə. Qiyməti mənzilin kifayət qədər münasib qiymət təyin edilib, bu təmirə, belə zövqlü təmirli mənzilə görə 225 min manat start qiymətidir. Real alıcılarla mənzilə baxış keçirdiyi zaman danışıqlar aparıla biləcək. Qiymət barədə ev sahibi, bu isə mənzilin sonuncu, ikinci sanuzelidir. Burada da bütün aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Mənzil haqqında bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Ətraflı məlumat üçün göstərdiyimiz əlaqə nömrələrlə əlaqə saxlaya bilərsiniz. Arzuladığınız mənzilə sahib olmanız diləyilə, hörmətlə, VK.